Salam dəyərli tələbələrim, hər vaxtınız xeyir olsun. Mən yenə Kənan Şərifli, bugün sizin qarşınızdayam. Bugün yenə möhtəşəm sualların izahını verəcəm. Tam olaraq sual izahı deməyim, mövzu izahı deyim. Çünki mövzunu izah edəcəm, siz sualları konkret olaraq başa düşəcəksiniz. İzah eləyəcəyim iki dənə, yəni iki tipdən sual olacaq. Yəni mövzu başlığı olacaq, hətta belə deyərdim. Çünki MS Word-un içində olan bir hissədir bu və dəfələrlə qəbula düşüb, hətta bu sonuncu 2021-ci ildə belə qəbula sual kimi düşdü. Və buna çox diqqətlə qulaq asın, çox rahatdır, tam olaraq, yəni 1-2 dəqiqə ərzində bu mövzunu qavramış olacaqsınız. Deməli, hal-hazırda da ekranımızdan gördüyünüz kimi mövzu başlığı kiminə qoymuşuq? Qotu, yəni keçid et, keç. Bu hardadır? İlk öncə gəlin bununla tanış olaq. Biz daxil oluruq deməli MS Word-a. Bilirik ki, MS Word-a daxil olan kimi ilk qarşımızda açılan pəncərə hansı olur? Home tab vərəqi, düzdür? Əla. Home tab vərəqinin qrupları var. Mübadilə buferi qrupu, font qrupu, abzas, stillər qrupu və editing, redakti et qrupu, düzdür mü? Düzdür. Ən sonuncu qrup, ən sonuncu qrup. Burada find adlı əmr var, yəni axtarış beləncinə deyim. Onun içərisinə daxil olsaq, yəni buradakı üç bıçağı aktiv eləsək, burada gördüyümüz go to pəncərəsi açılar. Go to pəncərəsi keçid et deməkdir. Səhifələr arasında keçid et. Yəni, birinci səhifədən 5-ci səhifəyə keç. 5-ci səhifədəsənsə, birbaşa keçara, məsələn 10-cu səhifəyə. 10-cu səhifədəsənsə, qayıt təzədən 2-ci səhifəyə. Anladıq mı? Deməli, nə imiş? Səhifələr arasında keçid. Ala. Bəs bununla bağlı olan məsələ tiplərini necə yazacaq? Gəlin, ilk öncə onun haqqında danışaq. Burada gördüyümüz go to əmrinin üzərinə bir dəfə belə klik edib bu pəncərəni aktiv hala gətirə bilərik. Görürük qarşımızda da həmin pəncərə. Ala. Bu şəkli yaxşı yadınızda saxlayın. Mən X-i basıram. İndi isə qısa yolundan istifadə edəcəm. Qısa yol nədir bizdə? Ctrl plus G hərfi. Oldu mu? Elə go to sözünün G-sini yadınızda saxlasanız. Burada olmalıdır. Aha. Go to sözünün G hərfini yadınızda saxlasanız. Həmən elə G hərfini yazsaq. Həmən pəncərəmiz aktiv hala gələcək. Baxın. Gəldi. Həmən pəncərə aktiv hala. Düzdür. Deyərsiniz ki, tək go to deyil burada. Axtarış da var. Əvəz etmək də var. Onların qısa yolları ayrıdır. İstəyirsə biraz təkir olsun, təkrarlayaq. Bu kontrol F-dir, bu kontrol H-dir, bu isə kontrol nədir? G-dir. Əla. İndi hal-hazırda mən bir sənət var qarşınızda, düzdür, bomboş ağ vərəqlərdən ibarət olan bir sənətdir. Və həmən sənədin hal-hazırda neçə dənə səhifəsi var imiş? 31 dənə səhifəsi var imiş. Biz mövcud olan hansı səhifəsindəyik? Birinci səhifəsindəyik. Düzdürmü? Düzdür. İndi məsəl üçün gəldik biraz aşağılara keçdik. Hal-hazırda görürsünüz, yenə 31 səhifədən ibarətdir. Ən son, yəni daha hal-hazırda mövcud olduğumuz səhifə isə nədir? 10-dur. Biraz aşağı gəlsək, tam sənədin sonuna kursorumuzu aktivləşdirdik. Hal-hazırda yenə 31 səhifənin 31-cisindəyik. Bir kitab yəni gözünüzün qabağına gətirin. Həmən kitabın hesab edin ki, 30 səhifəsi var, yaxud da 31 səhifəsi var. Düzdürmü? Düzdür. İndi həmən səhifənin, mən sizə desəm ki, 35-ci səhifəsini açın. Yəni kitabın 35-ci səhifəsini açın. Dərsçi ay müəllim, bizlə zarafat edirsiniz. Deyirəm ki, yox, zarafat eləmirəm, 35-ci səhifəni at. Dərs ki, ata bilmərik. Deyirəm, niyə? Dərs ki, ay müəllim, bu kitab 31 səhifədən ibarətdir. Onun 35-ci səhifəsini mən necə açım? Bax, bu tipli məsələləri həll edəndə bu cümlələri yaxşı yadınızda saxlayın. Niyə? Çünki məsələdə verir ki, misal üçün, bura yaz plus 40. Yazdıq nə? Plus 40. İndi bu plus 40 nə deməkdir? Onu izah edeyim. Yəni, mövcud səhifənin üzərinə, yəni birin üzərinə 40 gəl. Və həmən səhifəyə keç. Normalda deyər ki, ay müəllim, birinci səhifədə isə plus 40 yazırıqsa, keçər hara? 41-ci səhifəyə. Deyərəm, keçməz. Niyə? Çünki mənim kitabım, yəni mənim sənədim maksimum 31 səhifədən ibarətdir. Əla. Bax, bu sizə şərtdə verir. Deyir ki, məsəl üçün, kitab və yaxud da elektron nəşir bu qədər səhifədən ibarətdir. 10 səhifədən ibarətdir və yaxud da 40 səhifədən ibarətdir. Anladıq mı? Anladıq. İndi bura yazılacaq yazılar necə olacaq? Gəlin onun haqqında danışım. Bir, bizə plus şəklində verə bilər. Gələk bura. Deməli, bir plus, nə bilim, nəsə yaza bilər. Məsəl üçün, yazaq plus 5. Bir minusla yaza bilər onu. Minus, məsəl üçün, 4. Sən ya? Aha, minus 4. Oldu mu? Və yaxud da, və yaxud da, birbaşa nə minus, nə plus yazar, elə yazar ki, 10. Anladıq mı? 3 cür ora nə yaza bilərik? Rəqəm yaza bilər. 3 formada deyim. İndi yenə həmən pəncərəni açırıq. Mövcud səhifəmiz 1-dir. Gəlin, yazaq plus 5. İndi keçid edəcək hara? Bax, görürsünüz, 6-cı səhifəyə. Niyə? Çünki 1-in üzərinə 5 gəldi, 1-in üzərinə 5 gəldi, yazdığında 6. İndi 6-dasız da, düzdür, 6-dayıq. İndi 6 üstə gələk 5 yazsaq neçə eləyər? 11 eləyər də. Baxın, elə bir 6-cı səhifədəyik hal-hazırda, burada da görürsünüz onu. Go to pəncərəsinin üzərinə kliklədim, yəni əmrin üzərinə kliklədim, üstünə 5 gələcək, eləyəcək nə? 11. Baxın, keçdi 11-ci səhifəyə. Əla.
İndi. Bura böyük bir rəqəm yazırıq. 11 deyil. 11-in üstünə elə bir rəqəm yazmaq istəyirəm ki, ədəd yazmaq istəyirəm ki, 31-i aşsın. Məsələn, 11-in üstünə nə gəlsə 31-dən yuxarı eləyər. Məsələn, yazaq 10. 10 yox, elə 20 yazsaq 31 eləyər. Ha, 25 yazaq. 25 yazmayaq, plus 25 yazaq. Belə yazım. Bir saniyə, aha. Hava. Deməli, plus 25 yazsaq, deyərsə ki, ay müəllim, 11 üstə gələk 25 eləyər 36. İndi burada gözləyirsə ki, 36 çıxsın, çıxmayacaq. Bəs nə edəcək? Elə bilin ki, kitabı vərəqləyir, ən sonunda səhifə hardadır, orada dayanır. Bura nə qədər böyük rəqəm yazırsa yazın, istəyirsə plus 1000 yazın, istəyirsə milyon yazın. Yenə də ən sonunda səhifə hansıdırsa, mən səhifəyə keçid eləyəcəm. Bax, qotu elədik, keçid hara? 31-ci səhifəyə. Amma deyirdiniz ki, 11 üstə gələk 25, 36 eləməlidir. Xeyr, inşallah ki, bunu tam başa düşdünüz. İndi ikinci formada minusla yazacağıq. Yazırıq minus 5 və yaxud da minus 10 yazaq. İndi 31-dən 10 çıxacaq. Hansı səhifə açılacaq bizim qarşımızda? 21-ci səhifə. Misal üçün təzədən yazaq minus 15. Deyərsə ki, ay müəllim, 21-dən də 15 çıxanda eləyərinə 6. Bax, qotu elədik, keçdi hansı səhifəyə? 6-cı səhifəyə. İndi biraz böyük ədəd yazaq. Minus, elə 15 yazaq. Altdan indi 15 çıxanda deyərsə ki, ay müəllim, mənfi neçələrə gedəcək? Düzdür, mənfi səhifə ola bilər? Yox. İndi bəs gedib hansı səhifədə dayanacaq? Sərhəd hansıdırsa orada. Yəni birinci səhifədə. Birinci səhifədən o tərəfə yoxdur ki, yəni mənfiyə səhifə yoxdur ki, yoxdur. Ona görə gedib hansı səhifədə dayanacaq? Birinci səhifədə. İllə burada da hara keçdi? Birinci səhifəyə keçdi. Düzdür, yazılı bir mətn olsaydı burada daha yaxşı görərdiniz səhifədən səhifəyə keçməsin. Amma fikriniz burada da olsa görəcəksiniz ki, həqiqətən də keçididir. Bu ikinci üsul plus öyrəndik, minus öyrəndik. İndi isə birbaşa səhifəyə keçid öyrənəcəyik. Məsəl üçün, bura yazsam ki, mənim üçün aç 16-cı səhifəni, qotu eləyirik, açılacaq hansı səhifəni? 16-cı səhifəni. İndi 16-cı səhifədə də düzdür. Deyirəm ki, aç mənim üçün, məsəl üçün 7-ci səhifəni. Qotu eləyirik, açılacaq hansı səhifə? 7-ci səhifə. Gördünüzmü? Gördünüz. Belə. Daha sonra, misal üçün, bəlkə də maraqlandırır indisi, 100 yazsaq hansı səhifə açılacaq? Qotu eləyək. Yenə də getdi, ən maksimalı açdı. Anladıq mı? Anladıq. Elə bil ki, bura ədədin yazılması və yaxud da plusla, minusla yazılması. 300 dənə qayda öyrənmiş olduz. Bundan bağlı məsələlər necə verilir? Məsəl üçün, deyir ki, 40 səhifəli sənədin, 40 səhifəli sənədin, belə yazaq, 40 səhifəli sənədin, 15-ci səhifəsindəsiz, qotu pəncərəsində plus 5 yazsa, sansı səhifə açılar. Və səlamə belə. Bu tipdən olan məsələlərimiz çoxdur. Elə bizim magistrolon, yəni biliklol nəşrimizin yükləsəz, orada MS Word-la bağlı bu formada olan test tapışıqlarını yerləşdirmişik. Oradan işləyib, yəni səhvlərinizə belə baxa bilərsiniz. Belə. Bu, qəbulumuzun bir sualı. Yəni, dəfələrlə düşüb, ola bilsin ki, yenə də təkrarən sizin qarşınıza çıxsın. Bəs ikinci sualı hansıdır? İkinci sualı da çox möhtəşəm bir yerdədir. Insert tabında tables, yəni cədvəllər qrupundadır. Açdıq, kliklədik, qarşımıza belə bir cədvəllər çıxdı. Bundan bağlı geniş izahlarımız var, dərs izahlarımızda. Biz burada bugün yalnız convert text to table adlı əmrlə danışacağıq, yəni əmr haqqında danışacağıq. Bu nə deməkdir? Yəni çevir mətni cədvələ. Hal-hazırda mövcud mətnini cədvələ çevir. İkinci səhifədə sizin üçün bu formada bir informasiya mətni hazırlamışam. Burada altında qırmızı xətt olmağı nə idi? Elə onu da təkrarlayaraq istəsəz. Çevirmirsə, başqa bir dil seçin. Bu tam düzgün işləmir. Aha. Belə bir şey, mətnimiz var. Hal-hazırda görürsəm mətnimizi. Hala. İndi bizdən tələb eləyir ki, bu mətni çevir cədvələ. Onu da hansı əmr vasitəsilə yerinə yetirə biləcəyik? İndi yaxşı yadınızda saxlayın. Insertdə yerləşən, tables qrupunda yerləşən convert text table adlı əmr vasitəsilə. Hal-hazırda aktiv deyil. Niyə? Çünki mənim seçdiyim mətin yoxdur. Və burada da deyir ki, aşağıdakı informasiyanı cədvəl şəklində göstərin. İndi informasiyanı seçsək, gəlsək bura, görürsünüz, həmin əmrimiz aktivləşdi. İndi həmin əmrə mən sizə geniş şəkildə izah eləyəcəm. İmtahanda hansı tipdən, hansı çətinlikdə sual düşür, düşsün, siz bu əmrin məqsədini bilirsinizsə, göz yumulu həmin testi cavablaya bilərsiniz. Hansı tipdən suallar olur, ona da yəni toxunaram. İndi burada bir mətn var, yazıb Nizami Gəncəvi, Sirlər Xəzinəsi, 2006-cı il 1. Məhəmməd Hüseyin Şəhriyar, Heydər Babaya salam, 1998-3. Daha sonra Jules Verne, Kapitan Qıratın Uşaqları, 2009-2. Aleksandr Puşkin, Şeirlər, 1999-6. Misal üçün, bu müəllif ola bilər. Birinci gördüyümüz sözlər, hamısı görürsünüz ki, müəllif adlardır, yəni insan adlardır. İkinci, bəlkə də onların əsərlərdir, Sildar Xəzinəsi, bəlkə də yox, elə əsərlərdir. Heydar Babaya salam, Kapitan Qıratın Uşaqları və Şeirlər. Bu 2006, 1998, 2009, 1999 bunlar isə ildir.
Daha sonra 1, 3, 2, 6 nerede? Onların yerleştiği sıra. Belə deyək, kitabxanaya daxil olmuşsunuz. Hemen kitabxanada masusun yerleştiği raflar. Belə. İndi bizə deyir ki, bu mətni bu formada vermə, cədvəl şəklində ver ki, oxuyucu onu daha rahat tapsın. Masusun bir cədvəl şəklində salıb divara yapışdıracaq və gələn biləcək ki, Nizami Gəncəvinin Sillər Xəzinəsi əsəri hardadır və neçənci ildə nəşr olunub, çap olunub və s. belə bir şey. Anladıq mı? Anladıq. İndi bu mətnimizi seçirik. Seçəndən sonra gəlirik bura, Convert Text Table adlı əmrin üzərinə klikləyirik və qarşımıza bu formada bir pəncərə çıxır. İmtihanda mütləqdir ki, pəncərəni qarşınıza çıxardacaqlar. Burada 3 dənə başlığımız var. Table, yəni bizim yaradacağımızın cədvəlin ölçüsü, yəni hansı formada olması. 2, onun, yəni belə deyim, içindəki məlumatların yerləşməsi. 3, ayrıcı hissə, yəni nə ilə ayırmaq olar. Həmən hissələri. İndi bir-bir hamımız haqqında danışacağıq. Burada görürsünüz sütun və sətir. Cədvəli buranı seçən kimi, yazıları seçən kimi avtomatik olaraq bura rəqəmlər gələcək. Gəlməyə də bilər. O gəlməməni düzəldəcək indi sizlə. O da aşağıda ayrıcı hissəyə görə ola bilər. Bura bizdə mətnin yerləşməsidir. Yəni sütuna görə yerləşməsi və yaxud içindəki məzmuna görə. Məsəl üçün birincini seçsək, o kəmindən istifadə edəcək. Görürsünüz. Burada Nizami Gəncəvini yazdı, amma Məhəmməd Hüseyin Şəhriyarı aşağı alt-alta yazdı. Yəni mən istəyirəm ki, amma bir sırada yazsın. Bunların hamısını biz həmin əmrlər vasitəsilə düzəldəcəyik. Məsələn, gəldik bura, Convert Text Table-un üzərinə kliklədik. İkincisini seçirəm ki, yəni içindəki məzmuna, deyə bilmədiyə sözü. İçindəki məzmuna görə neynə sırala, yəni düz. Daha sonra bu isə bizim pəncərəmiz. Pəncərəmiz deyək ki, daha böyükdürsə həmin pəncərəyə görə nizamlayır, kiçikdirsə həmin kiçik pəncərəyə görə nizamlayır. Bu ayrıcıdır, yəni nə ilə ayrılsın? Məsələn, Nizamidən sonra da ayırıb başqa bir cədvəl halına sala bilər, sütun eləyər, Gəncəvini ayrı sütunda yaza bilər. İndi onları biz buradan seçirik. Abzas, bax görürsünüz, abzas normalda burada olur, ona görə rəqəmlər dəyişir. Deyək ki, bir sütun olsun, 4 sətir, baxın, belə. Anladıq mı? Cədvəl halına bu formada saldı. Amma mənə bu çox da xoş olmadı. Elə bir yazı olsa daha yaxşı olardı. İndi gəldik bura, deyirəm ki, məndə o formada ayırma, başqa formada ayır. Deyəcək ki, bəs nə istəyirsən, hansı formada ayırmaq istəyirsən. Burada başqa-başqa üsullar da var, amma mən deyirəm ki, başqa bir üsulla ayır. Həmən üsul nədir? Bu nöqtə vergülümüzdür, bu bizim bildiyimiz tablardır. Daha sonra bu isə başqa üsul. Məsəl üçün, mən Nizami Gəncəvdən sonra vergül qoymuşam, Sirlər Xəzinəsindən sonra vergül qoymuşam, 2006-dan sonra vergül qoymuşam. Deyirəm, vergülə görə ayır. Okey, vergül özüm yazmışam bura. İndi məsəl üçün, vergül dəyişib nöqtə qoysaq ayırmayacaq. Çünki yoxdur. Amma Nizami Gəncəvdən sonra nöqtə qoyub, Sirlər Xəzinəsindən sonra nöqtə qoyub yazsaydı, hə, o nöqtəyə görə nə yerdi? Ayırardı. Okey, əmrindən istifadə edirik. Aha, indi deyəsən yuxarıda dəyişməmişdi. Bir saniyə təzən yenə geri qayıdım. Insert, bura, Convert Text Table. Burada deyirəm ki, hə, məzmuna görə nizamla, burada deyirəm vergülə görə ayır. Görürsünüz, bir bu sütunu, balaca elədi bu sütunu, öz ölçüsündə belə. Yəni, mənim tam istədiyim cədvəl forması buydu. Və görürsünüz, Nizami Gəncəvi, Sirlər Xəzinəsi 2006-1. Belə. Anladıq mı? Anladıq. İndi bu nəymiş? Seçilmiş mətnin cədvələ çevrilməsi. Bununla bağlı da suallar necə ola bilər? İndi sizə deyərdi ki, geri qayıdaq, deyərdi ki, bu aşağıdakı mətni cədvələ çevirdikdə, aşağıdakı variantlardan hansı düzgün alınar? O da aşağıdakı variantları necə verəcək? Məsəl üçün, bu şəkli götürüb A variantına yazılacaq, həmən doğru olan qeyb seçəcəyiz. Bu bir. İkincisi çaşdıra bilər. Məsəl üçün, necə çaşdıra bilər? Bu cədvəli verər, amma Nizami Gəncəvi burada yox. Məsəl üçün, Aleksandr Puşkinin yerində olar. Anladıq mı? Diqqətli olun, yəni nə nədirsə öz yerində qalır. Yəni, başqa bir yerdə olmur. Anladıq mı? Anladıq. Bu, 2020-2021-ci ilin qəbul suallardır. Çox-çox diqqətli olun, ola bilsin ki, yenidə sizə təkrar düşdü. Hətta əvvəlki illərdə də çıxıb, tam konkret olaraq yanında qalmayıb ki, hansı ildədir. Yəni, bundan bağlı suallar var. Anladıq mı? Çətin mövzu deyil, rahatdır, rahat hissədir. Tam olaraq elə bu videoya baxdısa, bunları anladısa, bir yerə qeyd elədisə, imtihanda səhv eləmək imkanınız yoxdur. Oxumasanız belə. Başa düşdük mü? Başa düşdük. İndi başqa cürə, məsəl üçün, sizi çaşdırmaq üçün neyin yer? Burada Sirlər Xəzinəsini silər, burada vergül yazar. Artıq burada anlayacağınız hissə nədir? Nizami Gəncəvi, daha sonra vergül, əgər mənim ayrıcı hissəm vergüldürsə, deməli, birinci sütunda Nizami Gəncəvi, ikinci sütun, yəni birinci sütunda olan məlumatları oxuyuram da sizə, sütun, yuxarıdan aşağı, Nizami Gəncəvi, Məhəmməd Hüseyin Şəhriyal, Jülverin, Aleksandr Puşkin. İkinci sütunda olan məlumatları oxuyuram. Gəlir ki, ay müəllim, burada vergüllə vergülün arasında boşluq var. Deməli, ikinci sütunun birinci sətrində boşluq olacaq.
Daha sonra Heydar Babaya salam, Kapitan Qıratın uşaqları və şeirlər olacaq. Anladıqmı? Anladıq. İndi görmək üçün görürsüz Nizami Gəncəvi, Məhəmməd Hüseyn Şəhriyar, Jules Verne, Aleksandr Puşkin. Burada boşluq, digər yazılar yazılıb, burada yerində qalıb. Yəni ayrı düz zolağınız nədirsə, həmin ayrı düz zolağa baxsaz, səhv eləmə imkanınız olmayacaq. İndi başqa bir şey də istəyirəm izah eləyim. Artıq bizim demək olar ki videomuz bitir, bitmək üzrədir. Artıq qotunu başa düşdünüz, convert text table başa düşdünüz. Bəs yerdə nə qaldı? İndi biz seçilmiş mətni cədvələ çevirdik, düzdür? Bəs cədvəl içində olan məlumatı geri necə qaytararıq? Deyək ki, müəllim bayaqdan da qaytarırsınız, onu biz izah eləyin. Burada heç nə, mən sadəcə bu oxlardan istifadə edirəm. Baxmaq üçün Ctrl Z-i basıram, qayıtdı. Bu formada qaytarıram. Amma bunun başqa qaytarmaq üsulları da var. Cədvəl əlavə eləyəndə bizdə 2 dənə tab vərəq çıxır. Design və layout. Design da sadəcə onun görkəmini, dizaynını falan bu formada dəyişə bilərik. Düzdür. Nə bilim, içərisini rəngləyə bilərik məlumatlarla. Düzdür, düzdür. Daha sonra özümüzdən cədvəl çəkib poza, nə bilim, belə deyək, xəttlərin rəngini dəyişə bilərsiniz və s. Design budur. Layout isə biraz tamam başqadır. Yəni nələrsə əlavə eləyir, silir, düzənləyir. Oldu mu? Ən sonuncu data adlı qrupu var. Həmin data adlı qrupun içində convert to text var. Baxın, bizim əmrimizin burdakı əmrimizin adı convert text to table-dır. Yəni çevir mətni cədvələ. Çox mükəmməl bir tərcümə elədim. Amma burada olan convert to text-dir. Yəni çevir mətnə. Nəyi çevir? Ha deyərsə ki, ay müəllim, nəyi çevirim? Bəs mən necə bilim? Bu layout-un açılması, yəni bu gördüyünüz ancaq cədvəl olan zaman mümkün olur. Bax cədvəldən kənara bir yerə qoyum, yoxdur artıq. Amma cədvəlin üzərinə klikləyən kimi görsə layout gəlir. Deməli nəyi çevirmək lazım imiş? Cədvəli nəyə? Mətnə. Artıq bunun üzərinə klikləsək qarşımıza belə pəncərə çıxacaq. Əmrlər yoxdur. Yenə paraqrafdan deyir ki, paraqraf vəziyyətinə çevir, yəni abzaslar şəklində düzülsün. Baxın üzərinə klikləsək hər birini bir abzasda yazacaq məlumatların. Bizə belə lazım deyil. Məsəl üçün, burada tab, yəni tab basmışıqsa həmən tabla formada yəni qaytaracaq hər sətri bir, belə deyim də, hər sətri bir sətri də yazacaq olduğu kimi. Daha sonra bu bildiyimiz nöqtə virgüldürsə, bu isə deyir ki, çevirəndən sonra nə ilə ayırım, belə virgülünə deyirəm, virgülünə ayırdı ilk mətin vəziyyəti. Nə etsə həmən vəziyyətə saldı. İstənilən cədvəldə bu formada mətnə çevirə bilərsiniz. Görürsünüz, heç bir cədvəldə nə sıralamad qalmadı. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Biraz uzun oldu deyəsən, amma dəyərdi məncə. Çünki 2 sual idi və qəbulunuzun 2 sualı kimi düşünün bunu. Çünki ən sonuncu imtihanda da bununla bağlı 2 dənə sual var idi. Ola bilsin ki, yenə oldu. Çünki əvvəlkilərdə olub. Ona görə biraz uzatmaq məcburiyyətində qaldım ki, tam mükəmməl şəkildə başa düşəsiniz. Növbəti videomuzda nəyin izahını istəyirsinizsə rəy bölməsinə yazın. Mən onu sizə bu formada geniş şəkildə izah eləyəcəm. Videomuzu bəyənməyi, paylaşmağı unutmayın. Yenə deyirəm, nə qədər böyük bir kütləyə çatsa, bir o qədər bizim üçün motivasiyadır bu. Belə deyim, izahlar çəkmək üçün motivasiya olacaq. Ona görə yəni paylaşmağı, bəyənməyi unutmayın. Belə. Yenə də hər hansısa bir sualınız varsa yazarsınız sıraya, istədiyiniz mövzu zahı varsa yazarsınız sıraya və yaxud da istədiyiniz bir balaca bir fragment varsa onu belə yazın rəyə, mən sizə izah edim. Sağ olun, növbəti videolara qədər.